videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Dövlət Təhlükəsizliyi Xidməti bu gecə 5 nəfəri həbs edib. Oxu24.com xəbər verir ki, konkret azın əldə etdiyi məlumata görə Hacı İlqar İbrahimoğlu Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Daha sonra Maidə Az saytının baş redaktoru Təmkin Cəfərov saxlanılıb. Aldığımız son məlumata görə daha 3 nəfər Hizbullahçı həbs olunub. Ümumilikdə 5 nəfər saxlanılıb. İlqar İbrahimoğlu, Sərdar Babayev, Cəlal Şəfiyev, Qadir Məmmədov, jurnalist Təmkin Cəfərov. Mənbələr bildirirlər ki, hazırda Azərbaycanın xüsusi xidmət orqanları Sumqayıt, Quba, Dəvəçi və Masallı şəhərlərində təmizləmə işləri aparıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.